Sar Gelin serialını Azerbaycan çayının sponsorluğuyla izleyirsiniz. Adamdı, bu az qalmışdı məni öldürsün. Almaz bu dəfə həddini çox açdı. Yox, ay, sən fikirləşdiyin kimi deyil. O neylədiyini bilmir. Deyəsən, xəstəliyi təzdən qayıdı. Xəstəliyini bəhanə eləmə. Ona görə az qala sarı öləcəkdi. Əgər bu həddə çatıbsa, doğrudan da ağlı gedib. O bu dəqiqə hamımızdan sağlamdı. Bizi də el eləyib. Daha bəsdir. O cavab verməlidir. Gördüyün kimi, Aklerzad yoxdur burada. Doladım səni. Sən də təliyə düşdün. Özü tək yox. Aytənlə. Tələ qoymuşsan, hə mən? Ehtiyatlı ol, ha? Ova gedən ovlanar. Nədir? Yenə sürprizim var mənə. Bundan sonra mənə təəccübləndirə bilməzsən. Səndən hər bir şərəfsizliyi gözləyirdim. Amma aytəndən bu hərəkəti heç gözləməzdim. Əlini çək. Sal aşağı əlini. Mən də gözləməzdim. Mən onu ağıllı, məntiqli bir qız bilirəm. Gəldi kimi sevdi. Gəldi ağladı, yalvardı mənə. Səhər görə. Dedim, Aklerlə görüşməyə gedir. Tək qoyma, dedi onu. Bilir də, zibilinə bələddir. Bilir ki, tək olsan, qarışqa kimi əzəllər səni. Nədir? Demək istəyirsən ki, Aytən səni yollayıb ki, mən burada tək olmayayım. Bəs nə? Sən istəyirsən ki, mən buna inanam. Allah natiq, istəyirsən inan, istəyirsən inanma.
Ben de inanmazdım ki Ayten. Senin kimisine göre bana ağız açtın. Bu bir seninle yokşuyur bir növ. O suda batan ki ilandan yapışır. O mesele değil diyesen. İlan oldu, bu boynu alırsan. İlan abla mı? İşte zehirlisinle. Aman Atik, ben zehirim de derman, eyvallah. Yine ben neyse yarayırım. Ve sen neymişsin Atik, ha? Elinden bir iş de gelmiş. Öyle dil pehlivansan valla. Ortada hiç ne yok. Ha Atik? Sevrele. Göreceksin. Neyi göreceğim Atik? Diyan, diyan, diyan. Bak bu meydan, bu da şeytan. Heh. Elinden gelen beş kaba çek Atik. Nene, atam əsəbi getdi. Birdən anama nə eləyər? Qorxuram. Qorxma. Sən atanı tanımırsan. Hə? Nə qədər də əsəbi olsa, anava əl qaldırmaz. Qorxma. Şahnaz, nə oldu sənə? Boğuluram. Yaxşı idin ki sən, malicə də olundun axı. Yox, bura gəldim, malicəm yarım çıx qaldı. Gedim görüm, nə inir. Su iç də sən. Bəlkə atamı zəng eləyək. Yox, yox qızım, yox. Əsəbidir. Onsuz da götürməyəcək. Nənə, anam özündə deyil. Keçən dəfə kafedə də halı pisləşmişdi. Yaxşı, indi atan neynəsin? Hə? Bu evdə day nələr gəlmədi onun başına? Bir atanı da düşün də. Atan yazıq deyil. Anamın belə hala düşməsinə səbəb təkcə atam deyil. Biz də günahkarıq. Həkim demişdi ki, ona stres keçirtmək olmaz. Əsəbləşmək olmaz, gərək sevgi görsün. Neçə ildən sonra xəstəxanadan çıxdı, nə oldu? Yaxşı. Biz onu özümüzdən uzaq tutduq, ona qayğı göstərmədik. Sakit ol, yaxşı. Nənə, biz də günahkarıq, hə? Düz deyirəm. Sakit ol. Quzu balam, sakit ol. Sən özümü nəyə sayırsan, hə, alması? Nə cürətlə Saranı öldürmək istəmsən? Mən onu öldürdüm. Niyə imkan vermirsən yalnızca? Nə vaxta gedər belə eləyəcəksən sən? Hə? Sara ölüm. Sarı ölü. Özümü xəstəliyə vurma. Anam ölür. Almaz, özümü xəstəliyə vurma. Anam, mən öldürdüm. Anam, mən öldürdüm, mən! Sakit ol, sakit ol, sakit ol, sakit ol, sakit ol. Sakit ol. Almaz, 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 almaz. Özümə gəl, almaz, özümə gəl. Sakitləş. Heç kim ölmür sən, heç kim öldürməm sən, heç kim öldürməm sən. Heç kim öldürməm sən, gəl, gəl evə, gəl, gəl evə. Sakit ol. Almaz, mənə qulaq. Mənə bax, mənə bax. Sakit ol. İşidir ki məni. Heç kim ölməyib. Sakit ol. Gəl, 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 gəl. Qalq, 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 qalq. Bibi, bunu niyə dedin? Deməyə bilərdin də.
Qızım, bilirsən onun neyini, adam öldürür deyə. Yaxşı da başa düşdük də, Sarıya nifrət edir. Bəs bətnindəki körpəyə nə günahı var? Bibi, sən bilirsən ki, anam özündə deyil. Anam sağlam olsaydı, Sarıya nə qədər də nifrət eləsə, belə bir şey eləməzdi. Cahan, mənim məqsədim Anovu gözdən salmaq deyil. Bundan sonra olacaqların qarşısını almaqdır. Bilmək olmaz, almaz sabah kimə nə eləyəcək? Kimə ziyan vuracaq? Ya sənə, ya da atava? Yenə də başqa bir yolunu tapa bilərdik də. O qədər adamın içində onu demək lazım deyildi. Mən elə bilirdim, sən bizim tərəfimizdəsən. Mən düzün tərəfindəyəm. Nə oldu? İndi sənin düzün sar oldu, hə? Biz səhv olduq, hə? Mən deyim səbəbini. De görüm, de. İncimə, amma sən gördün ki, anamdan bir şey çıxmayacaq. Dedin, elə qoy almazı satım, Saran gözünə girim, ondan da bərk-bərk yapışım. Cahan, danışıqla fikir ver. Bax, gör, kimlə danışırsan. Sənin bu qudurğanlıqları Natonla keçər, mənlə yox. Uşaqsan, otur uşaq yerində. Səfərə sən demirsən, mənim yerim. Sən də onunla bir yerdə işləyirsən, ha? Ona görə kömək eləyirsən ona. Sən nə danışırsan? Mən sənə görə çox narahat idim. Ona görə də Zəfərə dedim ki, ged Natiqin yanında ol. Heç nə eləmədilər onlar sənə. Mən elə bilirdim, sən də. Gör, sən ağlıva nələr gəlir. Niyə gedib o Zəfərə demirsən, ha, bütün bunları? Niyə o alçağa demirsən? Ay insan, mən Oğuz müəllimə demək istəyirdim. Nə qədər zəng elədim, telefonuna cavab vermədi. Ona görə də məcbur qaldım, ona dedim. Sən görün, narahat idim da, birdən dedim, nəsə eləyərlər sənə. Səbr elə, qızım, səbr elə. Otur aşağı. Atan gəldi. Nəsə dedi? Yox, heç nə demədi. Oğuz, nə oldu? Bu vaxta sonra danışaraq. Ata, mən daha uşaq deyiləm. Nə olar, mənim yanımda danışın. Heç nəyi gizlətməyin məndən. Anamın vəziyyəti yaxşı deyil. Bayaq bir sıx tutmuşdu yenə. Həkim çağırdım, sakitləşdirici vurdular. 2-3 saat yatacaq elə. Anamın yanına gedirəm. Yo, heç yerə getmirsən. Heç yerə getmirsən. Otur yerində. Can çox təhlükəlidir indi. Yanındadır keçən dəfə. Oğuz, indi sən neynəmək istəyirsən? Ata, nə olar, anamı yenə ora göndərməyin. Xayiş eləyirəm, yalvarıram sənə, göndərmə onu ora. Can, eləmə elə, xayiş eləyirəm. Bəsdir. Can, başqa çarəmiz yoxdur. Nə eləyə bilərik? Nə olar, onu ora göndərməyin. Ora təzdən getsək, çox pis olacaq onun vəziyyəti. Can, mən neyinim bəs, hə? O xəstəri başa düşürsən? Ora göndərmə, orada qala bilməz. Öz evində qala bilməz. Sən onun yanında qala bilməzsən, mən neyiniyim? Oğuz. Məncə Cahan düz deyir. Əgər sən Almaz ora göndərsən, onun üçün böyük travma olacaq. Bəlkə bir adam tutasan, elə o evdə ona baxsın, müalicəsini də evdə aparsın, hə? Sara, elə olmaz axı. O adama nəsə eləsə bəs? Baxın, ona adi adam yox. Bu cür xəstələrə baxan xüsusi tibb bacısı lazımdır. Onlar bu işləri çox yaxşı bilirlər. Almaz nəvəmin anasıdır. Onu
Onu nə polisə verə bilərik, nə də dəlixanaya qoya bilərik. Yaxşı. Yaxşı, mən Natiqə tapşıraram, belə bir adam tapsam. Ana, kömək lazımdır. Yox, qızım. Sağ ol. Ana, olar mən gedim kitab alım? Yox. Bilirsən ki, qardaşım deyib ki, ancaq evdən dərsə dərsdən elə. Valla, gedib kitab alıb gələcəkdim. Fəxr elə deyibsə elə olsun. Boş-boşun evə dava salmayım. O kitab sənə dərsə görə lazımdır. Yaxşı, onda get. Amma Fəxri gəlsə, mən onu başa salaram. O yan bu yana getmə ya. Kitabı al, tez evə gəl. Çox sağ ol. Almazın xəstələnməyi Cahana çox pis təsir eləyib. Qız necə bu vəziyyətdən çıxacaq bilmirəm. Ana, sən hələ Almazı görməmsən, amma mən görmüşəm. Day, bundan sonra heç inanmıram, o sağalsın. Sakit danış, uşaq eşidər. Ən azından ümidini qırmamalıyım. Cana çox sağ ol. Çox sağ ol ki, hər şey dedin, gizlətmədim. Bunu necə gizlətmək olar? Kimin ağlına gələrdi ki, belə? Sağ ol, mələkim. Nə olub, bitərsiz? Gör, xala. Nəsə olalım? Şahnaz bizə hər şey danışdı. Nə danışıb ki? Biz hər şey bilirik. Bilirik ki, evə Almaz girib. Saranı öldürmək istəyib. Qızıl məsələsini də bilirik. Gəhər xala, bax, mənim günahım yoxdur, mən... Sən haradan biləsən ki, evə Almaz girəm? Qızılları da götürək ki, hamı oğurdan şübhələnsin. Ay, so. Hə, qızılları da elə ona görə götürüb ki, hamı elə fikirləşsin ki, oğurluqdur. Şahnaz qızılı onun evində görməsəydi, heç vaxt bilməyəcəyik. Sən bu Almazın hərəkətinə bax, ey. Mən deyirdim də, mən həmişə Şahnaza demişəm. Demişəm, o qız düzələn deyil, sağalan deyil o. Qurban olma talarım görünə. Hava yeri deməyiblər ki, qoz beli qəbir düzəldər. Hə, düz deyirsən. Elə adamlar var, onları heç qəbir də düzəltməz. Mən bir şey başa düşə bilmirəm, ə. Bu evə girdi. Məni boğdu. Yəni, bunu başa düşürəm. Ruhu xəstə bunu eləyər. Bəs bunun hardan ağlına gəldi ki, Gövhər xalanın otağına girsin, qızılları götürsün. Hamı da oradan şübhələnsin, hamı da elə bilsin ki, evə uğra girib. Məncə, bu ruhu xəstənin işi deyil. Onu mən də fikirləşirəm. Amma Aysa arabası biz görürdük də, bu qızın ağlı gah gəlirdi, gah gedirdi.
Hələ bir ara görmədiyiz. Hamımız elə bildik ki, düzəlib. Deyil, düzəlib. Yaman düzəlib. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edəcək. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Deş səni yerlər apardı, yaz soyuq əllər apardı. Konsertin necə keçdi oğlum? Vətənimlə tanış ola bildinmi? Azərbaycanın ətri başqadır ata. Qaydanda mənə vətənin ətrini gətir oğul. Ha, mən vətəni dadından, ətrindən tanıyıram oğlum. Azərbaycan çayı, vətənin ətri, qədim dad. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edir. Nənəm mənə olanları dedi. Bəs ağladım, özümü bu qədər incitmə. Heç nə də bəxti gətirməyən adam nə eləməlidir bəs? Nə olur baxsana. Bilirsən nə qədər böyük dərdlər var. Nə olub mənə, hə? Anamın vəziyyəti göz qabağındadır. Atam anamı atıb, evdə başqa qadın var. Ailəmiz dağılıb. Nişanlım məndən soğuq davranır. Sən də deyirsən, nə olub sənə, hə? Anamı görmək istəyirəm. Can, gəl çıxar, gəzək biraz hava alaq. Hə? Fikrin yayınlar. Həm də qaydan başa anavada dəyərik. Bəlkə o vaxta qədər sakitləşər. Hə, nə deyirsən? Doğrudan deyirsən. Yaxşı. Onda sən gözlə, mən hazırlaşım, çıxaq. Yaxşı. Ay qız, səsini çıxartmasaydın özümü yandırmışdın. Mən də elə onu gözləyirdim də. Yıxılırdın, amma dörd ayağın üstə düşdün. Yenə bəxtin gətirdi. Niyə başa düşmürsən ki? Mən bir abur olsam, hamımız qovulacaq bu evdən. Sən nə eləməyə çalışırsan, hə? Məsələ gül kimi bağlanıb getmişdi, hə? Lazım idi sənə, almazı satasan. Nə keçdi əlinə, bax, nə keçdi? Başa düşmədim. Xətiriniz nə istəyir, eləyəcəksiniz, mən də göz yumacam ona. Məndən bunu heç vaxt görməyəcəksən, Zəfər. Ay, bala, mən çalışıram söz-söhbət yatsın, sən əksinə söz-söhbət qızışdırsan, hə? Cahanla aran nə idi, hə? Mən çox böyük səhv elədim, çox böyük. Fərhadın o qabiliyyətsizlə evlənməyinə razılıq verdi. O nə qızdı, böyükçiyi də bilmiş. Çox heyif. Heyif, çox heyif. Tanımamışam, nə qardaşım qızını, nə də neçə illik ərimi. Zəfər, sən əvvəllər belə deyildin. Qızımız sağ olanda sən belə deyildin. Nə baş verdi, hə? Nə baş verdi? Axı sən heç kimi incitməzdin. Ürəyində bir pisliyi yox idi.
oğlunun, kızının geleceğini fikirləşən sadə bir ataydın. Hanı o ata, ha? Hanı? Düz deyirsən Şahnaz. Mən özümdə özümü tanımıram. Qardaşımdır da, mərd qova qova namərd elə daxırda. Anlamadığım şeker ve ölçüdüm. İhtiyaç yoktu. Özüm ölçmüşüm. Çok değil. Bilirsen Sara, sen çok farklı bir insansın. Seni her gün keşfediyorum. Sen yerinde başka biri olsaydı, diğerdeki Almaz'ı gönder hastaneye. Almaz'ın özü de böyle değildi. Ama sen... Yaxşı bir söz var, hep. Deyir, kimsə yaxşılığından əl çəkmirsə, başqa cür deyir. Deyir, kimsə pisliyindən əl çəkmirsə, mən niyə yaxşılığından əl çəkim? Mən neynədimsə cahana görə elədim. Tək onun üçün hər şey yaxşı olsun. Bilirəm nə qədər üzr istəsəm də yeri yoxdur. Amma yenə də bütün bunlara görə bağışla məni. Sənin heç bir günaha yoxdur. Yaxşı ki gəldik bura. Gözəl yerdir. Can, söhbəti dəyişmədi. Sən deyəsən kitabların aran yoxdur. Var, niyə yoxdur? Mənim oxuduğum əsərləri hər adam oxuya bilməz. Can, hansı kitabları oxumusan? İndi yadıma düşməyəcək onsuz da. Çayımızı içə gedək anamın yanına. Narahatam. Can, almışam da kitabı, gəlirəm indi. Anamı görüm, sonra tezdən gəzərim. Yaxşı ki, buradasan, yanındasan. Çaylar soydu. Sən deyim təzələsinlər. Sifariş edək. Aa, bunun burada nə işi var? Çay içdinsə gedək. Bəs sən içmirsən? Gedən evə deyək, sonra gedib gəzərik.
bu sənə zəng gəlir. Eşidirəm Orxan. Nəsə olub? Əslində, hə. Şahitçilərin sayı çoxalıb. Necə yəni çoxalıb? İki nəfər idilər axı. Əvvəl elə bilirdik. İndi bölmədən gəlirəm, araşdırmadım. Başqaları da var. Neçə nəfərdilər? Nə qədər pul veriblər? 6-7 nəfərdilər. Ən azı 90 min. Masibdən danışın, baxımı görün, vəziyyətimiz nəyər dedim. Sonra sənə zəng eləyərəm. Kim idi o? Vəkil edim, Orxan. Hər şey yaxşıdır. Nəsə kömək lazımdırsa mən? Sən narahat olma. Özüm əl eləyərəm. Burada çox az vəsait var. Cəmi 2 nəfərin borcunu bağlaya bilərik. Bilirəm, hədik. Mən nə edəcəm? Bütün bu borcları necə qaytaracam? Darıxdırma özüm. Bir şey fikirləşərik. Bilirsən, Nadi, əslində ağlamda bir-iki dənə şey var, amma bilmirəm. Nə? Bir dəqiqə. Hə, sana. Oğuz necə oldu? Sənə nigaran qaldı. Heç də. Vəkil gedib müstəntiqlə danışmağa.
İndi dəqiq sayı öyrənib deyəcəyim mənə. Aha, yaxşı. Mənə bir xəbər eləyərsən, yaxşı? Ürəyində sıxma bax. Görəcəksin, nə şey düzələcək. Çox sağ ol. Sonra danışarıq. Elə bilirdim, gəlməyəcəksən. Mən də elə bilirdim ki, gəlməyəcəm. Nə oldu bəs? Özümü sərbəst hiss elədim. Heç nəyə məcbur eləmədim. Başım ara, ayaqlarım da ara. Bir də ayıldım ki, gəlib çıxmışam bura. Ağılsız başın cəzasını ayaqlar çəkər. Məndə isə ürək çəkir. Biz onsuz da dostuq. Əlbəttə. Dostum. Yoldaşındır. Cafer de belki narahattı. Sifətliyən, Aykən. Ay qız bir de, gül, danış, sevin. Bu ilə adamı batırmış və el. Qalıb çabalıya çabalıya. Sən nə vicdansız insansan. Qutar da bu oyunu. Həyat oyundur, Aykən. Ya udmalısan, ya uduzmalı. Sən heç qalib gəlib medalını almayan çempion görmüşsən? Mən görməmişəm valla. Üzüb-üzüb quyruğunda saxlamışam. Mükafatımı götürməsəm adama gülərlər. Sən o insanın evində yaşayırsan. Onun çörəyini yiyirsən. Aytən, mən haqqım olan evdə qalıram. Haqqım olan çörəyi yiyirəm. Neçə ildə onun çörəyini sən yiyirsən. Sən neynədin bəs, hə? Düz deyirsən. Elə ən böyük alçaqlığı mən eləmişəm. Peşmanam. Daha bugündən sonra ona pislik eləmək istəmirəm. Ona görə artıqı satdın mənə. Hə? Ay qız. Mən sənə zəng edib deməsəydim ki, Natiq üstüvə gəlir. Mənim dediyim yalanları ona deməsəydin. Batmışdın indi, Aytən. Natiq səni çoxdan silmişdi. Elə onda dürüst olaydın da ona. Düz olaydın da, təmiz olaydın. Mən... Aytən, bircə peşmanam demə. Yaxşı? Peşman olan qız bilirsən neyin yer? Peşman olan qız deyər ki, Zəfər, belə mənim qanımı da içsən, başımı da kəssən, sənə boyun əymərəm. Ya, sən sadəcə qorxaqsan. Ona görə də taleyinlə barış, mənimlə barış. Biraz deyil, belə yaraşmır sənə. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edəcək. Mən səhərlərimi onunla açıram. O mənə rahatlıq verir. Hər gün ailəmlə birgə bu xoş qoxunu içimə çəkməsəm, bu ləzzəti almasam, gün ərzində gümrah olmaram. Yaxşı ki, sən varsan.
Xəyalları bir qurtumla gerçəkləşdirən Beta. Hər zaman çəkiyə uyğun qutuda. Serial Azərbaycan çayının sponsorluğu ilə davam edir. Bayaqdan qardaşın götürmür telefonu. Yəqin vacib işi var. Səndə nə olub Şirin? Nə vaxta kimi belə pis olacaqsan, hə? Yenə oğlanı fikirləşirsən? Yox. Niyə fikirləşməliyəm ki? Sən demişkən onun üçün həyat gözəldir. Mən heç yadına da düşmürəm. Ay, sağ ol da. Mən deyə ona görə deyirəm də, öz həyatı yaşa Şirin. Yoxsa o elə biləcək ki, sən onsuz nəfəs ala bilmirsən. Xeyr, ha? O qorxağın gözündə yazıq, bədbəxt, onsuz yaşaya bilməyən qız kimi görünməlisən, hə? Hamıya sübut eləyəcəm ki, elə deyil. Hə də, sübut elə Şirin. Onda qarşıva çıxan qisməti qaçırtma. Başda Orxana şans ver. Yaxşı, razıyam. Dinən elçilərini göndərsinlər. Nə vaxt istəyirlər gəlsinlər. Gəl, səni gözləyirik, süfrə hazırdır. Nə oldu? Şikayətçilərin pulunu qaytardınız? Çoxdular. Qaytara bilmədi. Zəbət böyük puldan gedir. Vəziyyət belə pisdi. Mən bu borcları bağlamaq üçün çox çalışdım, amma çıxış yolu tapmadım. Çıxılmaz vəziyyətdə qalmışam. Borca götürsəm, kredit də götürsəm yenə də ödəyə bilməyəcəm. Məcburam. Evimizi satıram.
Sarı Gəlin serialını Azərbaycan çayının sponsorluğu ilə izlədiniz.